Ay papa, bəs sən soruşmadın mənim vəsvəsi nədir? Ay qızım, daha elə dərinə getmədim. Həm də belə gərginliyir, utandım soruşmağa. Pa, pa, pa. O uşaqların yanında ağzımı açma, ataların bir məsələ var ya, utananın oğlu olmaz. Sən elə həmişə utanmırsan. Nə var burada ki utanası? Heyf bu qadından. Heyf, dur kimə ərə getmişsən? Mən həyatım boyu Vidadi müəllim kimi məsuliyyətsiz ailə başçısı görmədim. Bu vəzifəni başa düş ki, biz də ölmüşdən biləkdə nə eləyək? Ay, sənin kimi ailə başçısı olmaqdansa... Ay, güzgür bir çay getir. Çay qaynamayıb. Ay, qaynayıb. Elə bir ki, gedib çay getirməyə. Sözümü dinən görüm. De görəm, mən nə ailə başçısı? Yıxışdır özü. Sonra? Sonrası odur ki, sabah əmrim veriləcək, mən də sənədləri gətirəcəm, vəssalam. Bax. Deyirəm, Nəzəkət xanım. Sizə yaraşırıq, Nəzəkət müəllim. Burada tırmayın, Nəzəkət müəllim. Buradan keçməyin, siz əsil ataya layiq bir qadınsınız. Elə mi? Çingiz, boş-boş danışmaqdansa, get maşından mənim telefonumu gətir. Xaş edirəm. Dağsınıza fikir verin və baxın görün siz kimlə söhbət edirsiniz, məndən belə dağılmaq! Sənin ağzındakı dişləri Nəzakət qarnıva tökər. Davay marş, qaynatan nə deyir elə? Telefon deyir, telefonu gətir. Danışığına bax, tərbiyəsiz. Arada bir başını da yox.